Ötən həftə Azərbaycan Premyer Liqasında növbəti tur qarşılaşmaları keçirildi və bu qarşılaşmaların birində, konkret olaraq Neftçi Sumqayıt maçında 8-1 hesabı qeydə alındı ki, bu da cari çempionatın ən böyük hesablı qələbəsi idi. Və təbii ki, bu elə belə qələbə deyil, elə belə məğlubiyyət deyildi. Biz səbəblərini araşdırmağa çalışdıq. Sumqayıt futbol klubunun mətbuat xidməti ilə danışdıq və onlar bildirdilər ki, səbəbkarlar cəzalandırılacaq. Buna görə klub daxili iclas da keçirilib və biri də bugün keçirilməlidir. Hər halda biz bunun nəticələrini də izləyib sizə təqdim edəcəyik. Amma ümumi maçın atmosferindən danışmaq üçün biz əlaqə saxladıq Anar Xanlarovla və ölkənin tanınmış jurnalistlərindən biri, həmçinin maçda iştirak eləmiş, eyni zamanda mətbuat konfransını da izləmiş Anar Xanlarov bizə həmin maçın təfərrüatlarını danışdı. Həftənin olay rubrikasında Neftçi Sumqayıt maçından danışır Anar Xanlarov. İzləyə qayıdırıq. Salam cənab TV və Telestadın izləyiciləri, sizə salamlayıram. Mən Anar Xanlarov, sportinfo.az saytının redaktoru. Topaz Premyer Liqasının 13-cü turu çərçivəsində keçirilən Neftçi Sumqayıt oyun haqqında fikirlərimi çatdırmaq istəyirəm. O oyunu yəni şərh eləməyə ehtiyac yoxdur. Böyük Azərbaycan belə bir fikir səsləndirmiş ki, yəni şərh ehtiyacı olmayan oyun 8-1 oyunçusa onu nəyə şərh edəsən? Gerçi göz qabağındadır. Elə ki, Neftçinin qapıya gedən hər cərbəsi qol olurdu. Bunun səbəbi mən bilmirəm. O yüzden araşdırsınlar, görsünlər niyə belə alındı oyun. Çünki bundan əvvəl də Sumqayıt böyük hesabla ucuzub da neçə dəfələrlə olub. 8-1 heç kim gözləmirdi. Yəni cari mövsümün ən böyük hesablı qələbəsi idi. Bilmirəm səbəbi. Bəlkə də erkən qollar ardarda gəldi. So, belə deyək, ona görə də sonra Neftçini dayandırmaq olmaz. Həm də deyəsən orada Böyük Azərbaycan da tapşırıq vermişdi ki, nə qədər bacarsız vurarsınız. O yəqin o 3-2-nin belə deyək, revanşı kimi idi də. Oyunla bağlı bu qədər. Bu qaldı ki, o məşqçinin fikrini deyirsənsə, o məşqçi düzüb olur. Mən sənə razıyam. Məs özünə hörmət edən məşqçi bu cür hesabdan sonra heç kimi gözləməməli, çıxıb getməlidir. Əgər özünə hörmət edən məşqçi. Rabbin də özünə hörmət eləmir, bu məlum məsələdir. Birinci səkiz, özünə hörmət edəsə daha əvvəl də gedərdi. Sən yəqin məlumatın var, o Qəbəliyə də 4-1 uduzub, sonra evdə Qarabağ 6-1 uduzmuşdu, bu dəfə də 8-1. Yəni bir mövsümdə, hələ belə deyək, cari mövsümdə, 3 oyunu artıq 18 top bıraxırsa bu məşqçi, məncə problem məşqçidir. Bu getməlidir, özünə hörmət eləyən məşqçi getməlidir. Özünə hörmət eləmir, getmir. Hər şey bir yana, oyundan sonra çıxıb üzr də istəməzlər keçdirdən ki, bu, mən ümumiyyətlə onun əvvəlki böyük hesablı məğlubiyyətlərindən sonraki mətbuat konfranslarında olmuşam, heç birində o çıxıb üzr istəməyib, heç birindən. Hər dəfə ya bəhanə tapıb ki, ya heyətdə problem var, ya bəhanə tapıb meydansıda, hər dəfə bir bəhanə tapıb, amma bir dəfə də olsun üzr istəməyib azar keçdirdən ki, mən bu oyunu duzdum, buna görə üzr istəyirəm. Məncə o getməyəcək, anası almam məşqi gedib ki, o da gedir, onu ancaq qovmaq lazımdır. Qovmaqla düşür rəhbərliyim bu oyunda, yəni mən deyəcəyim bu qədər.